Hər vaxtınız xeyir xanımlar və cənablar. Yəqin ki siz artıq kifayət qədər kino mənə baxmısınızsa, özünüz xəbərdarsınız ki, elə qonaqlar olur ki, bizim efirimizdə mən bir balaca həyəcanlanıram. O insanın ağırlığı, o insanın ali cənablığı, eyni zamanda mehribanlığı. Bugünkü qonağımızla əslində bir neçə ay bundan öncə biz söhbəti planlaşdırırdıq etməyi. Sadəcə olaraq müəyyən səbəblərdən bizim görüşümüz alınmırdı. Elə ötən həftə də naümid zəng elədim sənətkarımıza və dəvətimi qəbul eləyəndə həqiqətən həm təəccübləndim, həm çox sevindim, həm də həyəcanlandım təbii ki. Sənətkarımızın ifa etdiyi, mən inanmıram ki, sizin bilmirəm neçə yaşınız var, amma sənətkarımızın ifa etdiyi mahnıların hər hansı biri sizin həyatınızda mütləq keçməlidir. İstər bu dünyanın ağıl biləy, istər mənimlə qal, istər qurban adına, istər o gözlər, istər peşman olarsan və s. və ilaxır. Yəqin ki, artıq bildiniz, bugün kimdən söhbət eləyəcəyim. Azərbaycan Respublikasının xalq artisti İlqar Muradov təşrif buyurub bugünkü studiyamıza, bugünkü verilişimizə. Odur ki, çox maraqlı suallar da hazırlamışam. Beləliklə, Kinomən Anar Vəliyev, Xəzər Televiziyası. Xoş gəldiniz. Ayrı düşsən də bil ki, mənsiz qalsan da bir gün o sevgin yaşamaz. Səninlə yaşadım, həsrətli bir sevgi var, bitmiş həyat sevinci səninlə qayıdar. İqar mən, xoş gəlmişsiniz. Xoş gəldi Yanar, sizə şəkür edirəm. Mən sizə təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Əslində bizim görüşümüz ilə salamlaşanda da dedim də bir neçə ay bundan əvvələ təsadüf eləyəcəkdi, amma bugünə qismət bugünəymiş. Çox sağ olun, dəvət elədiniz. Əstəğfurullah. İqam əm, heç vaxt həkim olmaq istəməmsiniz? Yox. Baxın, mən bu sualı nəyə görə verdim? Mənim çox yaxın dostlarımdan biri, onu siz də tanıyırsınız, sənət aktyordur, çox əsəb adamdır, həddən artıq. Mən ona sual verəndə ki, sən əsəbləşəndə, dedi, mənim əsəbimi sadəcə olaraq bir İlqar Muradovun mahnıları sakitləşdirir, bir də Sərxan Sərxanım. Niyə görə mən bilmirəm? Yəni, siz çox yaxşı psixolog ola bilərsiniz, məncə, ola bilərdiniz bəlkə də. Əslində, psixologiyanı mən hər halda bilirəm. Düz də həm universitetdə də keçmişdik, amma ümumiyyətlə, həyat praktikasında psixoloji hallar o qədər mənim həyatımda rol oynayıb. İnsanları tanımaq və kimlə necə rəftar eləmək. Bunları mən çox yaxşı bilirəm. Amma o ki, qaldı terapiya məsələlərində bizim musiqidə, rəhmətli Ağabəy Sultanov da bir dəfə, Allah rəhmət eləsin, yadınızdadırsa, efirdə də demişdi və məsləhət görürdü ki, xəstələrə mənim qulaq asınlar, bəli. Düşünürəm, mahnılarımızın, musiqimizin zənginliyi və biraz da musiqilərin lirik, romantik janr olduğu üçün insanlara psixoloji belə müsbət təsir eləyir. İfa, ən əsas. İfa da, təbii. İfa. Sən hər sözümdən inciyib ki, sən ayrı düşən gözəl, gəl üzmə qəlbini. Çox maraqlıdır ki, mən sizin canlı konsertlərə də baxmışam. Kliplərdə, əsasən canlı ifalarınıza, konsertlərdəki ifalarınıza baxmışam. Hətta bu məhəbbət balladalarına, nəğmələrini də ifa eləyəndə, orada o sözlər, məsələn, xatirələrdən gedirsə, üzünüzdə çox maraqlı bir təbəssüm. Hər zaman sizin üzvünüzdə mahnılar ifa eləyəndə, hətta qəmgi mahnılar belə ifa eləyəndə bir təbəssüm var, bir mimika var. Bu, o təbəssümün sirri nədə dair qarməlim? Bax, onu mən bilmək istəyirəm. O, sizin özünüzdən asılı deyilmi, yoxsa bilmirəm? Yox, yəqin ki, özümdən asılı deyil. Ola bilər ki, sözlərin xarakterinə uyğun, mən ki, onu ifadə eləyirəm, istər-istəməz məndə. Eyni ifadə. Bəli, eyni ifadə yaranır, ola bilər. Amma maraqlıdır. O, amma məndə, yəni, nə işləməkləndir, nə öyrənməkləndir, o təbii bir haldır, düşünürəm. Bədahətən deyilmə. Bəli, bəli.
Sizin Wikipedia'nızda okuduğu 1982-95 ilde Rafiq Babayevin studiyasında işlemişsiniz. Bəli. Ama Rafiq Babayevin əlavə də onu, mən informasiyanı öğrendim ki, Rafiq Babayev sizi birinci dəfə Naxçıvanda görüb. Bəli. Və oradan dəvət eləyib Bakıya. Bəli. Siz o studiyada nə işləyirdiniz? Yəni ifaçıydınız yoxsa? Biz, bəli, mən o studiyada salist. Mən əslində gələndə Estrada Simfonik Orkestrində salist. Rafiq müəllim məni orkestrlə yazmağa başladı, Lentə. Aha. Amma müəyyən proyektlər, çili radioların konsertleri, tədbirləri, ad günləri filan, belə tədbirlərdə həmişə mən çıxış eləyirdim Rafiq müəllimlə. Ama o ki, o mini studiya vardı, hansı ki Siyavuş Kerimi indi o studiyada davam edir. Yani hemen məktəbi de elə davam edin, benim çok aziz, yakın dostum. Biz elə indiyə qədər de beraber çalışırıq. İndi düzdü, Siyavuş müəllimin studiyada o kadar vaxtı olmur. Mahnılarla bağlı, təzə proyektlerle, ama var yani. İndi Milli Konservatoriyada da mən işləyirəm, orada estrada dersini öğrendim. Rafiq Babayev sizi Naxçıvanda harda görmüştü? Konsertte görmüştü yoksa? Rafiq Babayev aslında Rafiq Babayev ilk defa demek Rafiq Babayev'den xahiş eləmişdiler ki belə bir müğənni var, ona siz qulaq asın. O bilirdi ki belə bir adam var. O Naxçıvanda gastrolda olanda o ansamblla onda ben de oradaydım tabii ki. Ben konserte gelmiştim. Bir tamaşaçı kimi yoksa ifaçı kimi? Tamaşaçı kimi. Tamaşaçı kimi. Onda Rafiq mənim dedi ki, bəs sən barəndə mənə danışıblar, eşitmişəm. Və orada Naxçıvanda dinləmədi məni. Çünki həm vaxt yoxdu, həm zaman yoxdu, həm də orada orada biraz vəziyyət onu tələb eləmirdi. Biz texniki baxımdan yoxsa ümumiyyətlə orada vaxt məhdudiyyəti də vardı. Həm də biz görüşəndə orada instrument yox idi. Rafiq müəllim məni Bakıya dəvət elədi ki, vaxtınız olsa gələ bilsəz, gəlin Bakıya. Biz görüşək. Elə gəldiniz. Mən də gəldim. Hansı mahnı ifa elədiniz orada? Rafiq Babayev üçün birinci oxuduğunuz mahnınız oldu? Birinci oxudum mən Dəli Ceyran mahnısını, xalq mahnısını. Özüm müşahid elədim, onun evində görüşdü Rafiq müəllimi. Gənclikdə yaşayırdı. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Dahi sənətkar və dahi insan. Nə yaxşı ki, mənim elə müəllimim olub həyatımda. Siz o vaxtı təmiz başqa tərzdə, səhv etmirəmsə, mahnılarınızı ifa eləmişdiniz. Sonra artıq belə balladalara, həzin səsinizlə, o vaxtı zildən oxuyurdunuz çox vaxt mahnılarınızı. Sonra isə həzin səsinizlə işə saldınız və həzin bir-birindən möhtəşəm balladalar dinləyicilərimizə çatdırdınız. Bu tərz dəyişdi, yoxsa özünüz qərar verdiniz buna, yoxsa kimsə dedi ki, İlqar Muradov, yox, bəlkə belə ifalar eləyəsiniz həzin səsinizlə? Yox, anar, demək o necə elə, o həyatın axımında elə alındı, necə oldu? Həmişə o tonalis məsələləri zildən deyirsiniz, o hər gün oxumaq üçün biraz çətinliyi yaradırdı. Hər gün çıxışlar, tədbirlər, bəli, arada çoxudu. Mən yavaş-yavaş o tonalizi aşağıya saldım ki, mənim oxumağım hər gün çıxış eləmək canlı, mənə rahat olsun. Aha. Rahatlığa görə rahat. Və nəticə? Və nəticə də möhtəşəm. Demək olar ki, müəyyən mahnılar var. Orada mən səs yapazonundan o qədər də istifadə eləmirəm. Necə danışıram? Bəli. Elə də oxuyuram, söhbət eləyirəm. Bəli, bəli. Oxuşan son bir müəyyən bir janrdır, hansı ki həm mənə rahatdır, həm də müəyyən dinləyicilər çox sevirlər. Çox maraqlıdır. Amma zildən də oxuyursunuz, məsəl üçün Qurban adına. Qurban adına bir sal yadına səni yeter
sevgim, ben seni her dem gönlüme hem dem ay gül sandım bilmedim. Müəyyən romanslar, müəyyən orada da olur zil. Məsəl üçün, Siyavuş müəllimlə biz Canlı Orkestrlə yazmışdıq Əsgərin Aryasını. Orada məsələn, həmin tonalis hansı ki, Rəşid Behbudov oxuyub. Bəli, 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 bəli. Var, səsində var, amma rahatlığa görə... Rahatlığa görə, yox, rahatlığa görə, həm də ki, bu daha möhtəşəmdir. İnanın mənə, bu, sizin ona. O məlahətli və həzin səsiniz... Çox adama bəlkə də rahat gələ bilər ki, nə var, rahat elə, sakit-sakit oxu getsin də. O elə deyil. Yox, nə təqdim, mənalarımı çox müəllimlər oxuya bilmirlər. Çünki burada əsas səsdəki xarakterdir. Məlahətdir səsdəki. Təbii, İncəlik. O səsin istifadələri filan. Yeri gəmişim, o sual var idi. Mən heç bir sizin ifa etdiyiniz mahnıları digər müğənnilərdə mən eşitməmişəm. Məsəl üçün, bu dünyanın ağıl biləyi heç kəs oxuyublar mı kimsə? Oxumayıblar. Yox. Bəlkə də utanıblar oxumağa ki, elə olmayacaq. Özləri qəbul ediblər ki, olmayacaq. Ya, müəyyən o vaxt Azərstarlarda uşaqlar müraciət edirdi. Mən manları verirdim, minusları. Belə, nə bilim. Ümumiyyətlə, İlqar müəllim, səs, dediniz də, səs yarışmalarıdır da bu. Onlara necə baxırsınız? Lazımdırmı, lazım deyilmi? Yox, məncə, niyə də lazım olmasın? Orada uşaqlar, gənclər təkmilləşirlər, orada müəyyən məşğələlər, ifalar, qulaq asırlar xalq musiqilərinə, bəstəkar musiqilərinə. Gənclərin təkmilləşməyinə çox böyük dəstəkdir, dayaqdır, əlbəttə mən düşünürəm. Amma münsiflər heyətindən çox şey asılıdır. Bəli, bəli. Etiraf eləyək. Təbii ki. İqamət, hansı rəngi sevirsiniz? Sevməyə rənglər hamısı gözəldir. Əhval ruhiyyəni açandır, fərqli rənglər. Amma geyimdə mən əsasən qara bir də boz rənglərə həmişə üstünlük vermişəm. Sübutu. Yəni, həmişə belə geyinirəm. Yəni, qara rəng və boz rəng. Müsahibəbizdə demişsiniz ki, düşünürəm ki, insanın bir əlində şükür, digərində isə səbir olmalıdır. Gərək insan bu balansla yaşasın və heç vaxt əsəbləşməsin. Əsəbləşirmirsiniz? Yox, əsəbləşirəm. Necə olursa əsəbləşən? Mən əsəbləşən təsəvvür edə bilmərəm. Valla, bütün insanlarda əsəb kisəsi var da düşünürəm. Amma o səbir, şükür məsələsini mən deməmişəm. Yəni, o elə bir... Kəlam. Belə bir kəlam var. Yəni ki, insanın bir əlində səbir, bir əlində şükür. Yaşadı həyatında. Mən elə yaşamışam. Çox səmimidir Amanar. Çünki heç nəyə çətinliklərə həmişə səbr eləmişəm. Allahın verdiyinə də həmişə şükür eləmişəm. Amma o ki, qaldı əsəb məsələlərinə, əsəb təbii ki, var. Hamı da var. Amma çalışmaq lazımdır ki, səbirli olasan. Siz İlqar Muradov əsəbləşin. Belə həddən artıq əsəbləşin. Mən... Sadəcə olaraq maraqlıdır mənə. Siz emosiyalarınızı necə çıxırsınız? Sakit mi qalırsınız, yoxsa... Düzdür, bu mənə sadəcə olaraq maraqlıdır. Amma yəqin ki, tamaşaçılara da maraqlı olur. Hər zaman mülayim İlqar Muradov əsəbləşəndə necə olur? Bu... Valla, onlar əsəbdir də, nə bilim. Allah köməkimiz. Hərdən olur əsəbləşmə, amma çalışıram ki, olmasın təbii ki. 96-cı ildə, deməli, gəlin filmə keçək də... 96-cı ildə Son Döyüş adlı filmin siz soundtrackini yazmışsınız. Deyəsən, bu bəli. Sizin filmdə olan ilk işinizdir, səhv etmirəmsə. Kino ilə bağlı soundtrackinin ifadəsi 96-cı ildə Son Döyüş. İlk olmağı dəqiq anar, yadımda deyil, amma Siyavuş müəllim, Siyavuş Kərimi o filmin musiqisini bəstələyirdi. Orada Ötüşür Zaman adlı mahnı mən ifa eləmişəm, musiqisi Siyavuş müəllimin sözləri. Onu sonra yenə də ifa eləmişsiniz. Rəhmətli İsmail Dadaşovun. Her ömür ulduz semada yalnız alışır yanar ümite boylanar
koymaz bu hayattan, doymaz bu dünyadan. Ama o mahnını mən konsertlərdə həmişə ifa eləmişəm, bəli. Dəvət Siyavuş müəllim elədi o film üçün soundtrack-i bəli. Səsləndirməyi. Bəli. Aydındır. Nə bir sual verəcəm, əslində bu çoxdan olub. Artıq bu vəzifə sizdə deyil. Bilardo oynamaqla aranız necədir? Mən bir 10 il təxminən Bilard Federasiyasında vitse-prezident olmuşam. Bilardo oyununu çox sevirəm. Uşaq vaxtlarından, pionerlər evindən, pionerlər evində. Mən fəal pioner olmuşam əslində. Həm fəal pioner, fəal komsomol. Bilardı, stol üstü, tenisdi, bu oyunları mən çox sevirəm. Uşaq vaxtlarından məşğul olmuşam. İndi oynuyorsunuz bilardı yoxsa? İndi də oynayıram. İndi pandemiya ilə əlaqədar biraz Siyavuş müəllimlə uzun müddət getmirik, amma biz həftədə 1-2-3 dəfə bilardo oynamağa gedirik Siyavuş. Bir gün sizinlə mən bilardo oynayacağım yeri gəlmişkən. Aa, nə gözəl. Sizin qədərdə olmasa amma... Yox, da indi o əsas söhbət onda deyil ki, kimpiyon olasan, amma əslində o bir zövq verir insana. Relaks, rahatlıq. Klassik və aristokrat bir oyundur əlbəttə. Yeri gəlmişkən aristokrat oyun dediniz. Sizcə aristokrat oyun bilyard yoxsa golf? Düşünürəm golf. Golf. Bəli. Aydındır. İlqar mənim, hər hansı bir mahnı ifa etmədən öncə, mahnı belə deyək, çiğ variantda sizə gələndə. O mahnının nəyinə fikir verirsiniz? Melodiyasına, sözlərinə və ya o mahnını təqdim edən insanlara. Çünki siz müxtəlif bəstəkarlarla işləmişsiniz, müxtəlif şairlərlə işləmişsiniz. Əsas birinci növbədə mən sözə. Elə olur ki, bir də görürsünüz, melodiya, musiqi yaxşıdır, söz heç aidiyyatı yoxdur ya da çox zəifdir. O mahnılar təbii ki, mən ifa edəmirəm. Əsas birinci sözə. Söz mənə aid olmalıdır, mənim həyatıma, cinsiyyətimə. Mənim 17 yaşım mahnısı kimi. Bəli. 17 yaşımızda nə olmuşdu? Demişdiniz, mənim 17 yaşımda o mahnı sanki mən özümü gördüm 17 yaşımda. O mənim 17 yaşım sözləri Baba Vəziroğlu, musiqisi Kəmala aiddir. Bəli. Amma təbii ki, hansı mahnı ki ilqarlaşır, mən o mahnıları ilqarlaşdırıram, belə deyirəm biraz. Bəli. Onda mən onu özüm hiss elədiyim kimi təbii ki başlayıram, ifa eləyirəm və o da elə mənim həyatıma bağlanır bir növ. Hər bahar gözləyirəm mən səni hər payız. Nə çıxar xatirələrdən, qalmışam mən yalnız. Qaytar geri gözəlləri, sevmək sənə yaraşır. Al ömrümü qayıt geri, mənim 17 yaşım. 17 yaşında necə, belə deyək də, yeni yetmə olmuşsunuz? Çılğın, dalaşqan, sakit? Mən lapalaz yaşlarından həm pionerlər evində, mən əslində musiqi məktəbində oxuyurdum, amma pionerlər evinə əlavə gedirdim. Orada mən akordeonda ifa eləyirdim, rəqs ansamblı və sonralar orada həm də mən rəsm dərnəyinə gedirdim. Aha. Bəli, mən hərbi xidmətdə də hətta rəssam olmuşam, rəsmlə uzun illər məşğul olmuşam. Bu çox maraq, bunu eşitməmişdim mən. Bu var, bəli. Hətta orta məktəbdə də divar qəzetləri, əskərlikdə bu bütün rəsim işləri hamısı mən eləyirdim. Onda amma təbii ki, musiqi rəsmdən daha ağır, daha yaxınıdır və talant da daha çoxudur musiqi tərəfinə. Ona görə təbii ki, musiqini daha üstünlük verirdim.
8. sinifden sonra Pioneerler evinde ile ben derneğe rehberi başladım işlemeye. Akordeon Garmon derneğe rehberi. Maşallah. Aha. Maşallah gününüz olsun. O vaxtlar da ben okuyordum. Hatta orta mektepte de Esfaliyet kollektivinde okuyordum. Yani 5 yaşından ben piyanoda çalıp okuyordum. Uşaq vaxtımdan. 5 yaşından? 5 yaşından. Maşallah. Maşallah. Bəs indi heç... Rəsim niyə hərdən elə belə nəvələrə filana uşaqlara lazım olanda belə. Yox, ciddi özüm, bir... Yox, ciddi rəsimlə məşğul olmuram. Həm şərait o qədər də hələ olmayıb. Vaxt məhdudiyyəti də var. Hmm. Musiqi o qədər... Musiqiyə həsr olunan vaxt o qədər çoxdur. İqar mən, müsahibəmizə demişsiniz ki, düşünürəm ki, insan yaşa dolduqca təkmilləşir və ucalır. Bunu siz demişsiniz, siz sözlərimizdir. Ucalır insan. Mən belə bir mahnı oxumuşam. Cavid Qurbanovun sözlərinə. Elçin Atayev'in mahnısıdır. Ucalır insan yaşa doldukça mən düşünürəm. Həyat praktikası çoxaldıqca insan təkmilləşir və ucalır. Yaşa dolduqdan sonra hansı xasiyyəti bizə tərk etmisiniz? Bu sualın davamıdır. Hərdən düzdür, xasiyyət də heç yaddan çıxır ki, sən yaşa dolmuşsan. Siz yaşa dolmamışsınız, sadəcə olaraq. Anar demək, olur elə hallar ki, sanki unudursan ki, sənin 64 yaşın var. Bax, indi özünüzü neçə yaşında hiss edirsiniz? Etapla anar elə gedir ki, həyat. Səmimi desəm, mən dəyişiklik o qədər də hiss eləyə bilərəm. Haradasa qaçaram, futbol oynayaram, yox da. Yəni. O aydındır. Amma belə... Həyat tərzim həmişə musiqiyə bağlı, oxumaq, əhval, ruhiyyə filan. Bu hallar məndə o qədər dəyişiklik hiss elətdirmir. Hiss eləmirəm ki, mən yaşa dolmuşam. Yəni, müəyyən ola bilər müəyyən vaxtlarda. Maşallah. Tenis bir partiya, iki partiya oynayaram. Məsəl üçün də. Stolstu tenis, bəli. Amma belə Allaha şükür, çox şükür. Çox şükür. Belə sağlamlıq yerindədir hələ o qədər də ki. İqam mən, çox maraqlı birisi nədir? Baxın, cəmiyyətdə ifaçı, hər hansı bir ifaçının adı çəkiləndə çox vaxt insanlar bir bağlıca negativ düşünürlər müğənnilərdən. Baxır hansı müğənnilərdən söhbət gedir. Sənət adamından, belə deyək. Negativ fikirlər daha çoxdur, nəinki pozitiv fikirlər. Vallahi siz çox maraqlıdır ki, baxın, həm... Sizi intervyuya dəvət eləməmişdən öncə bizim şirkətdə dostlarımla soruşanda ki, anar bu həftə kimdir qonağı və s. Hamısı sizin adınızı eşitəndə çox böyük ehtiramla o İlqar Muradov dedilər. Anar, əla, əla, maşallah. Hamı, baxın, bu hər bir sənətkara qismət olmur. Baxın, bunu necə saxlamışsınız? Siz xasiyyətinizlə saxlamışsınız? İfa elədiyiniz o keyfiyyətli musiqilərlə yoxsa nə ilə? Ki, mən inanmıram kimsə sizin haqqınızda bir negativ bir şey deyə. Hamı, hörmət. Ehtirəm. Çox şükür, sağ olsunlar anar. Onu da mən çalışmamışam ki, belə olum. O da həyatın axarı ilə. Mən çox insan sevər adamam, ümumiyyətlə. O ki, qaldı tanıdığım insanlara həmişə hörmət və münasibət bəsləyirəm. Yaşının fərqi olmadan, yəni fərqinə varmadan. O ki, qaldı kollegalar, incəsənət adamları. Onlara da münasibətim daha artıq olur. Hörmətim də, istəyim və münasibətim də. Düşünürəm, onlar da bunu həmişə qəbul edirlər. Sənətimin də düşünürəm ki, səviyyəsi həmişə qoruyaraqdan o reytingi, o səviyyəni yaxşı səviyyədədir. Musiqiçilərin də münasibəti o janra və mənim musiqiçiliyimə çox böyük müsbət münasibətləri var. Həyatda da mülayim, mehriban olduğum üçün insanlara qarşı heç kimə, mən ancaq kömək eləməyə çalışıram. Əgər kömək eləyə bilmirəmsə də, təbii ki, pislikdə eləmirəm. Yəni, Allah kömək eləyəm. Başka baba evində rolü var da sizin musiqilərinizdə. Əlbəttə. Elə müəllimlərdən, birinci müəllim necə sizdə ananızdır, həm də ilk müəllimim anam olub. Mən gözümü açandan anamın çox... mülayim, mehriban səsi olub və çox musiqi dolu qəlbi olub.
Allah ölenlere rahmet eylesin. Allah rahmet eylesin. Bütün halk mahnılarını, retro bestekar mahnılarını hamısını anamdan öğrenmiş. Yüz kızdan birini severim, yolunda canımı veririm. Yüz kızdan birini severim, yolunda canımı veririm. Bana bana gel, kaçma güzel. Bana bana gel, kaçma güzel. Nerede olsam ateş yaparım, yar seni taparım. Yar gel güzelim, gel güzelim, gel yosma. Teyirle şerif etsin. Böyle. Çingiz Abdullayev'in senarisi əsasında Yavər Rzaev ilə bir yerdə. Yavər müəllim Rzaev rejissorluğunu eləyib. Oradakı aktyor kollektivi. Həqiqətən də orada istər Məbud müəllim olsun, istər Aşəd müəllim olsun, istər Qurban İsmayılov olsun və s. Beylaxı orada çox gözəl peşəkar aktyorlar var idi. Böyük əksəriyyət xalq artistləri. Yavər müəllim də çox peşəkar idi. Elə hər şey Yavər müəllimin sayəsindədir. Mənim dostum, biz o filmdə dost olduq çox yaxınla. Düşünürəm ki, ömrümün sonuna qədər o mənim dostum olacaq. Çox Allah talantlı, çox bacarıqlı bir insan. İstedallı bir insan. Çingiz Abdullayevin şah əsərlərindən biri sayılandı, Drongo. Milman'ın üzünü görən kimi başa düşdüm. Bu insanın doğrudan da nəinki daşdan, heç dünyadan xəbəri yoxdur. Şübhə altında qalan insanların siyahısı mənim üçün biraz da qısaldı. Cinayət baş veribsə, onu törədən şəxs yaxındadır. Hər halda onun adı vəsiyyətdə sadalanan insanların arasında olmalıdır. Sizə nə oldu, Simon İzraeliç? Öz qardaşınız uşaqlarına etibar eləmədiniz, nədir? Yoxsa bu əfsanəvi almazın xoşa gəlməz şöhrətini öz nəslinizin üzərinə salmaq istəmədiniz? Çingiz Abdullayev yeri gəlmişkən bu kresloda da eləşib, biz onunla söhbət eləyəndə mən ona belə bir sual verdim. Şərəfli Azərbaycanlı. Mən ona sual vermişdim ki, Çingiz müəllim, sizcə səmimi deyin, etiraf edin. Sherlock Holmes yoxsa Drongo? Çox qəşəng bir cavab verdi orada mənə. Amma hiss olundu ki, Drongo daha çox. Drongo onun özünündür, əlbəttə. Baxın, çox məsuliyyətli bir roldur. Çox məsuliyyətli anlar. Və baş rol. Əzizim, baş rol. Və heç vaxta filmə çəkilməyən bir insan. Mən heç ümumiyyətlə profesional aktör deyiləm və heç vaxta çəkilməmişəm. Bir növ həyat tərzim Drongoya bənzər ola bilərdi. Təbii ki, mən cəcəksiv deyiləm. Amma yəni, geyim, nə bilim, Sima olaraq bəlkə də səs, düzdür, orada səs Fuad Poladovdur, rəhmətli. Amma Yavər Rzaev məni seçməkdə qətiyyətlə, yəni, orada artistik aktyorlar olmalı, var idi, Jean Reno. Amma Yavər Rzaev qətiyyətlə mənim çəkilməyimi istəyirdi. Mən ola bilərdi ki, mən əslində əsa kolleksiyam var, mən əsa gəzdirirəm. Şləpa geyinirəm həyatımda, yəni, efirdə yox. Bəli. Həyatda. Bu, belə görmüşdüm obrazda məni Yavər müəllim bu obraz. Məni niyəsə qətiyyətlə istəyirdi ki, mən olum. Proba çəkdilər, hamı bəyəndi nazirlikdə və Çingiz müəllim də, Yavər müəllim özü də. Elə oldu ki, çəkildim, amma çox, əslində, əvvəllər istəmirdim və mənim üçün çox çətin və siz demişkən, çox məsuliyyətli bir roldur. Qorxurdum öhdəsindən gələ bilmərəm, mən aktyor deyiləm. Amma Yavər müəllimin sayəsində onun əziyyəti və onun düzgün yanaşmağı, istiqamətləndirmə, nə bilim, orada Aikido var, mən iki ay Aikido ilə məşğul olmaq, nə bilim. Bunların hamısını Yavər müəllim elə səviyyədə elədi ki, alındı filmdə rol, hamı da bəyəndi, profesional aktyorlar da çox bəyəndi. Siz təsəvvür edin. Kinoşunaslar da çox bəyəndi. Mən çox xoşbaxtam ki, nə yaxşı çəkildim. Mərhum nəsillikcə zərgər çox nadir almazın sahibi demə maraqlı adammış. Otağa əvvəl görməsəm də onun ab-havası mənim üçün nədənsə
doğma geldi. Drongo elə belə obraz deyil. Drongo çok tanınmış dünyada obrazdır. Hem de Çingiz müəllimin özünün dediği kimi dedi ki İlgar müəllim siz 10. Drongosuz ama en beğendiğimiz Drongo sizsiniz. Bu da burada da demişti yeri gelmiş. Burada da demişti. İlgar Muradov o kinoda öz intelektini göster. Bakmayarak ki bir defa da dalaşıp oynadı. Hakikaten. Niye göre? Yok kinoda dalaşıp. Kinoda yok. Hakikaten dağrı dalaşır. Dedim ben İlgar Muradov sakit adam. Yok sakit adamdır ama kinoda dalaşır. Siz dediniz Drongo dünyaca baba. Bu dakika ilk ağlıma gelen siz danışandaki dünyaca popüler bir obrazdır. Evet çok popüler. Sherlock Holmes, Hercule Poirot. Bəli, bir de Drongo var. Məsəl. Bəli, budur obrazlar. Yeri gəlmişdir. Çox maraqlıdır. Uşaqlıqda sizə soruşanda böyüyəndə nə olmaq istəyirsən, kim olmaq istəyirsən, nə deyirdiniz? Nə cavab verirdiniz? İnanmıram deyərsiz müğənni. Yox, aktyor. Yox. Yox, yox. Uşaq vaxtından mənim həyatımda idealım həmişə atam olub. Mən çalışmışam ona oxşayım. İnsan kimi, kişi kimi, hər barədə. Zahirən mən onu oxşuyuram. Düzdür, xasiyyətcə də müəyyən çox zəhmli insan olub amma atanız. Həm mehriban, həm zəhmli. Amma hədsiz dərəcədə mehriban. Ətrafda onu tanıyan insanlar hamısı onu hörmət edib, sevəblər. Uşaqdan böyüyə kimi. Amma işdə həmişə zəhmli olub. Çox zəhmli olub. İlqar mən, hər bir sənət adamdan soruşanda aktyor və ya müğənni heç bir fərqi yoxdur. Ki, sənin şah əsərin sənin üçün hansıdır? Əsasən, bu suala belə cavab verir ki, mənim istər ifa etdiyim bütün rollar, oynadığım bütün rollar və ya ifa etdiyim bütün mahnılar öz övladım kimidir və hamısı mənə çox doğmadır. Mən bir balaca bunu inanmıram. Niyə görə inanmıram? İndi onu mən açıqlayayım. Ola bilməz ki, hər hansı bir ifaçının bir favorit mahnısı olmasın. Ki, mən bütün mahnılar bir yana, bu mahnı bir yana və ya bu rollar bir yana, bu rol bir yana. Varmı sizdə elə ifa elədiyiniz mahnılarda ki, o sizin üçün yeri pünhandı, başqadır? Anar, əslində mən də o biri sənətkarlar kimi o fikirdəyəm ki, o necə evlat haqqında deyirlər, hansını çox istəyirsən. Atalar sözü var ki, hansı barmağı kəssən, qan çıxacaq. Təbii ki, mən çox mahnılar ifa eləmişəm, çox. Amma onların hamısı eyni səviyyədə deyil. Orada mən xaltura saydığım mahnılar da var. Xayiş olunub, oxumuşam kiminsə xətirinə, belə-belə söz kimindirsə xayiş olunub, belə-belə şeylər. Düzdür, onların hamısına mən necə bayaq demişdim, ilqarlaşdırandan sonra ifa eləmişəm. Amma hər halda mən indi bax təxminən bir bu dünya nağıl bilək mahnısı yazılanla haradasa da mən çıxışa başlayıramsa, o mahnı ilə başlayıram. Həm o mahnı mənim repertuarımda hədsiz dərəcədə sevilən mahnıdır. Həm də Raspevka üçün mən səsimi açanda elə demək olar ki, o mahnının gedişatı o qədər rahatdır. Mən onu oxuyanda o biri mahnılara çıxış alıram. Həm də o mahnını çox sevirəm. Bu dünyanın nağıl bilək sən, mən bir də xatirələr həmin küçə, həmin şəhər bilirəm ki, hara getsən yenə məni izləyirsən o köçənin döngəsində o ağacın kölgəsində yenə məni gözləyirsən. Amma tək o mahnı deyil ki, deyim. İstər Qurban adına olsun, məsələn, rəhmətli Vasif adı Gözəlov Qurban adına mahnısında demişdi ki, Qurban adına mahnısının ən yaxşı ifaçısı İlqar Muradovdur. Ən yaxşı. Amma maşallah, gününüz olsun, biraz mən təvəzgarlıq olmasın. Yəni, Qurban adına da çox sevirəm. O gözlər, o mahnılar, o retrolar, hansılar ki, həmişə mənim repertuarımda olacaq.
sayısı çox mahnılar var əslində. Əlbəttə. Ümumiyyətlə yenidən ikinci dəfə, yəni o gözlər məsəl üçün vaxtı ilə Şövkət xanım Ələkbər. O mahnını da təzədən yazmaq lazımdır əslində. Mənim fikrim var. Mütləqdir. Hətta mən deyərdim ki, klassiklər, İlqar Muradov klassiklər bir albomu köhnə musiqilərinizi yenidən işləmiş. Elə mənim Mənimlə qal, mənim 17 yaşım, Tənar Əyal. Mən bu dünyanın ağıl biləy, o gözlər, qurban adına. Yeri gəlmişkən bu dünyanın ağıl biləy ilə uzağa getməyidi. Bu dünyanın ağıl biləy sizin bir neçə konsertinizdə, hətta bir neçəsində də olmuşam mən, tamaşaçı kimi gəlmişəm o konsertlərə. Çox sağ ol. Estağfurullah, böyük zövq almışıq orada. Hər dəfə bu dünyanın nağıl biləy mahnısını ifa edən də hər bir konsertimizdə fərqlilik hiss oldu. O həmişə elədir. Tək o deyil. Tək bu dünyanın nağıl biləy deyil. Hansı mahnı olursa da olsun. Mən əgər onu dalbadal iki dəfə oxusam, ikisində də fərqli oxuyacaq. Daha fərqli oxuyacaq. O mənim hissiyatıma bağlıdır. Mən özümü necə hiss eləyirəm. Mahnını necə hiss eləyirəmsə də elə ifa gəlir. Yəni... Çox sağ olun, Anar. İlk dəfə uşaq vaxtı ifa elədiyiniz mahnını xatırlayırsınız, yoxsa yox? Bax, dediniz, mən 5 yaşımdan artıq piyanoda ifa edeyim. Ya bir olar, ya iki mahnısını. Hansı mahnı? Elə, sevgi sevən ya bir olar, ya iki. O mahnı o mahnı anam derdi ki, birinci sən başladın onu oxumağa. Mən uşaq mahnıları oxumamışam. Yəni, orta məktəbdə də öz fəaliyyət kollektivində heç... Nə məktəbliyə aid mahnı oxumamışam, nə, hamısı xalq mahnıları ya da bəstəkar mahnıları belə olub həyatımda. Yeri gəlmişəm, bayaq dediniz, əsa kolleksiyanız var. Əsa, əsa kolleksiyası var. Kişilərə aid olan müəyyən kolleksiyalar var. Maraq hardan, məsələn, əsa, sonra trubka, əsa, trubka, şlyapa? Şlyapa həm geyinirəm, həm də kolleksiya var. Yüzə yaxın. Şlyapa? Bəli. Bəs əsa? Amma, əsa... Çox əsa da var, amma əsas gəzdirdiklərim bir 5-6 dənə əsa var. Hansı ki, onların da böyük əksəriyyətin 100-dən çox yaşı var. Yəni, trubkalar çoxdur mənim kolleksiyamda. Qəlyan. Qəlyan. Qəlyan mən çəkmişəm tütün uzun illər əvvəllər. İndi heç məsləhət görmürəm gənclərə, təbii ki, heç kimə. Onu demək olmaz. Reklam olmasın. Amma təsbih kişilərə aid silah, bıçaq, xəncər belə şeylər var. Əla. Nərd oynamaqla necə aramız var? O, nərd. Stol-stol oyunları sevirəm. Nərd. Şahmat az-az oynayıram, amma uşaq vaxtından biz atamız şahmatı öyrətmişdi. Nərd də oynayacağım sizinlə. Aha. Bilyard və nərd. Bəli, danışdım. Stolsuz tenisə söz vermirəm. Mən onu da oynamağa hazıram. Yüqat müəllim, yeri gəlmişkən sizi yaxın tanıyan insanlardan biri bir neçə il bundan qabaq deyəsən mənə belə bir söz demişdi. O, əmi ağlımdadır. Onu sual formasına saldım bura ki, İlqar müəllim efirdə və ya çox az tanıdığı insanlarla indi danışdığı kimi danışır. Amma o ki, qohum əqrabanın içinə düşdü, təmiz Naxçıvan ləhcəsində danışır. Elə deyil, elə deyil. Yox, əslində məndə biraz dəyişilib. Naxçıvan sözləri var. Naxçıvan sözləri var. Mən biraz diksiya, o vaxt da 80-ci illərdən televiziya, radio. Məndə o hərflər, diksiya məsələlərin biraz məşğul oldum o vaxt. İndi təbii ki, müəyyən Naxçıvan sözləri var. Hətta mənim köməkçim Andrey Rusdur. Bəli. O da... Bir də görürsünüz, danışanda Naxçıvan sözləri işlətir. Çünki 20 ildir mənim yanımdadır. Çox səmimi deyirəm, anar. Doğrudan elədir. Amma məni o qədər də demirlər ki, seçə bilmirlər ki, mən ləhcəmlə Naxçıvanlıyam. Yəni, yox, deyir sizin məsələn. O çevrəniz o qədər belə, necə deyim mən sizə, o qədər etibar etdiyiniz və onların arasında özünüzü çox rahat hiss etdiyiniz anda o, dəyişilir ləhcə. Dəyişilir necə də? Çünki ətrafda əgər hamısı onlardırsa, o ləhcədə danışırlarsa da, uca istər-istəməz məndə də abu-hava yaranır və... Həm də ki, əslində anan haramzadadır. Drongonu qoyduq qırağa. Hansı tarixi şəxsiyyəti canlandırmaq istəyərdiniz kinoda və ya sənədli filmdə? Varmı elə bir tarixi şəxsiyyət ki? Elə Drongonu mən düşünürəm ki, əgər mən əslində çox elə böyük bir arzu ilə istəyərəm ki, Drongonun davamı çəkilsin. Oh. Yavər müəllim çəksin Çingiz müəllimin başqa bir romanını. Orada mən oynayayım. Çox böyük
arzularla ve... Hele de istiyorsun. O çetinlikten sonra. O çetinlikten sonra ancak ben Drongan'ı oynayabilirim. Başka rol oynayabilmem. Düşünürüm hiç. O işte biraz çok... Ben profesyonel değilim aktör. İgamem. Uşaqlığı, demişsiniz ki, interviyonuzda, uşaqlıqdan nağılları severek, senaryleştirerek öz alemimizde daha da dramatik bir formaya salmışıq nağılları. Efsaneler, fantaziyalar olsa da, nağılların hayatımda büyük bir rolü var. Bu sizin sözlerinizdir. Hansı rol var nağıllar? Nağılları çok seversiniz. Nağıl uşaq vaxtlarından... Aslında onlar bilirsiniz necə olub, orada intervüle olmayıb ki, hayatım, ailəmizdə də o nağılla... Demek necə olub? Olub ki, mənim üç evladım var, evet. Allah bütün balaları sağlam, mənim aman eləsin. Amin. Üç oğlandı. O vaxt düşünürdüm ki, bak, şahın üç oğlu var, Məlik Məmməd filan balacaq. Düşünürdüm ki, mən bunlar böyüsün. Düzdür, böyük kardeşlerle balacaların 10-12 yaş farkları var. Düşünürdüm, balaca oğlum əvəzin 16 yaşı olsun. Mən bunların üçünü bir yerde yığıb onlara bütün hayatımı, yaşantımı, vəsiyyətimi, her şeyimi onlara eləyim o nağıllardaki kimi. Şahlar kimi. Bəli, şahlar kimi. Belə baxanda əslində, mən də öz ailəmin şahıyam. Təbii. Ve həmin o nağıllarda olduğu kimi evlatlarımı görmək istəyirəm və görürəm. Bu da məni çox sevindirir. Onların xoşbəxtliyi, sağlamlığı mənim üçün hər şeydir. Tək sağlam olsun. Amin, amin. Başka. Bütün evlatlar arzu eləyirəm. Balalar, nəvələr, hamısı sağlam, əmin aman olsunlar. Bizim xalqımız onun içərisində olmaqla inşallah. Vüqar Bey, kitab həvəskarı siz oxuyansınız kitab? Yox, mən çoxdan mütaliyə eləmirəm anar. Əslində, axırıncı dəfələr əskərlikdə olanda oxuyurdum. Axırıncı oxuduğum kitab elə Drongadır, Çingiz müəllim, maşallah. Bu cicikçil janrında olan əsərlərin demək olar ki, bugün şahıdır, bəli. Yönəyə görə mən sualımı dedim. Mən sizin səsinizlə audio kitab dinləmək istəyirəm. Çox istəyirəm. Sizdə də çox gözəl alınır. Bu həzin... Mənə təşrif olub əslində bu barədə. Hətta filmdə də səs dublajında olmuşdu, o vaxt mən getmədim. Amma müəyyən dostların müəyyən xahişində mən səslə reklam eləmişəm. Çox yorğun olduğum üçün, məsələ, filmdə səsi özüm eləmədim. Yavar müəllimdən düşündük ki, Fuad müəllimə verək, həm o profesionaldır. Mən çox yorulmuşdum, bir ildən artıq. Və o yorğunluğa baxmayaraq hələ də çəkilmək istəyirəm. İndi istəyirəm. O gün baba səndən istədiyi xuxlanı mənə göstərə bilərsən. Əsasən, sizin son işlərinizdən də deyəsən, peşman olarsan klipi. Yoxsa demək olar ki, hə. Bir... Ən son işləri, o Riqada çəkilib. Klip kimi, bəli, Riqada. Çox möhtəşəm işdir görülüb. Çox möhtəşəm. Gözəl işdir. Riqada o vaxtlardan da kinostudiya vardı. Riski kinostudiya çox inşaf eləmiş. Klipin də rejissoru Vüsaldı, Vaso deyilir. Vaso çox da talantlı, bacarıqlı. Çox istedadlı. Vaso
təklif elədi əslində ki, Riqada çəkək. Mən də elə bir an, mən böyük dayım Kazım Talıbov, Ulu Öndərin müəllimi olub hətta. O müharibə 43-cü ildə Riqanın ətrafında əlak olub. Müasiriyyət düşüb əlak. Allah ölənlər rəhmət eləsin. Riqanın 90 kilometrliyində Moray adlı bir pasiyoluk var orada. Mən ora ziyarətə getməmişdim. Alınmamışdı. Bizdə hamı qohum əqrəbə, hamı getmişdi. Mən düşündüm ki, elə Riqaya bu çəkilişi salsaq, bir güllə ilə iki doğuşan vurmaq məsələsi olar. Mən həm ziyarətə gedərəm, həm də klipi çəkərik. Onsuz da qəlbimi yaralamışsan, neyləyək qoy sənin qurbanın olsun. Onsuz da qəlbimi yaralamışsan, neyləyək qoy sənin qurbanın olsun. İlvan əlim, xoşbəxtlik, belə bir sual verilib, xoşbəxtlik nədir? Bu sualın cavabını bir sözlə Sokrat deyib ki, cəhalət. Fransız yazıcısı Albert Camus deyib ki, müvəqqəti doyum. Platon da deyib axtarış. Bircə sözlə ifadə edə bilərsiniz, xoşbəxtlik nədir sizin üçün? Bir sözlə. Elə dahilərin qabağında o sözlərin. Estağfurullah. Xoşbəxtlik, bax, mənim indiki bu həyatımdır ki, mən çox xoşbəxtəm anar. Maşallah. Maşallah gününüz olsun. Mən çox varlı insanam. Çünki mən milyonlarla sevənlərim var. Mənim ən böyük var dövlətim elə insanların o sevgisi, məhəbbətidir. Bunu mən bir neçə dəfə demişəm. Mən də düşünürəm ki, elə xoşbəxtliyin ən böyük hissəsi insanın sağlamlığı və qazandığı nüfuzdur ailədə və cəmiyyətdə. İndi mən bilirəm ki, siz bu çəkilişdən sonra gedəcəksiniz studiyaya. Bəli. Studiyaya getdiniz, orada hər hansı bir səs yazmanızı elədiniz, bilmirəm nəyə görə. Gəldiniz, oturduz avtomobilinizə, sürücü aparır sizi evə. Birdən başınızı döndərəndə gördünüz ki, 5-6 yaşındakı İlqar Muradov oturub yanınızda. Maşında. Ona nə deyərdiniz? Öz uşaqlığınıza nə deyərdiniz? Və ikinci belə bir sual, gələcək üçün hansı məsləhəti verərdiniz? 5 yaşındakı İlqar Muradova. Buyurun. Nə deyərdiniz? Gördünüz oturub yanınızda. Nə deyərdiniz? İndi 7 yaşında İlqar Muradov var bizdə əslində. Mən ona elə hər görəndə birinci sənə baba qurban deyirəm. Bəs öz uşaqlığınıza nə məsləhət verərdiniz gələcəklə bağlı? Düzdür, bu nə qədər danar bu sənət, bu həyat, düzdür, çox xoşbaxt və çox azad həyatdır. Amma ona baxmayaraq çox böyük çətinlikləri də olub. O çətinliklərə baxmayaraq, mən balaca İlqara deyərdim ki, elə sən bu yolla düz gedirsən və düz get. Həmişə gedir. Əlacım haqda. İlqar müəllim, məsləhət bildiyiniz 3 filmin adını deyə bilərsiniz? Ki tamaşaçılar baxsınlar. Sizin sevdiyiniz 3 film. Hər fərqi yoxdur. Yerli, xarici. Bizim, vallax, mən anar çox səmimi sizə deyim. Buyurun. Ki, mən ən çox sevdiyim filmlər Azərbaycan filmləridir. 3 dənəsinin adını çəkin də. Elə məsəl üçün Əhməd Aradadır. 1. Məsəl üçün o olmasın, bu olsun. 2. İndi Üzeyir bəyə müraciət eləsəm, 5-ində demək olar da. O, heç, təbii ki, təbii ki. Siyahı uzana bilər. Aşın malalar. Çox sevirəm bu filmləri. Bu bizim retrolardır və bunlara baxmağı mən çox məsləhət görürəm gənclərə. Çox məsləhət görürəm. İlqar müəllim, sonuncu ənənəvi sualımızı verək və yekunlaşaq bunu. Biz bu sualı bütün gələn qonaqlara ünvanlayıram. Yenə də fantaziya işə düşəcək də. Heç bir fərqi yoxdur. Bu insan həyatda da ola bilər, vəfat eləyə bilər. Heç bir fərqi yoxdur. Kiminlə oturub 15 dəqiqə söhbət eləmək istəyərsiniz? Atamla. Nə deyərdiniz ona? Söhbəti nədən başlayardınız? Nə sual verərdiniz? Mən deyərdim ki, atama,
Sağ olun ki belə evlatlar tərbiyələmişsiniz. Sağ olun ki bizim atamızsınız. Sağ olun ki cəmiyyətdə bu qədər nüfuzunuz var. Eləsin. Allah rəhmət eləsin. Anamın da həmçinin yani. Allah hər ikisinə rəhmət eləsin. Keçənlərə rəhmət. Amin. İqam mənim çox sağ olun gəldiyinizə görə. Anar çox sağ olun. Sizlə söhbət eləmək çox rahatdır. Sizin ziyalı olmağınızı, belə natiq olmağınızı mən bilirdim. Bilirdim necə, yəni biz telefonda ki bir 10-15 dəqiqə söhbət elədik. Amma sizin ananıza çox böyük simpatiyam və çox böyük hörmətim var. Siz təbii ki hər şeyi ananızdan öyrənmişsiniz. O çox profesional diktor şovu bizim radioda uzun illər. Anar, çox sağ olun. Sizin televiziyada, rəhbərliyə də, sizə də bu veriliş üçün çox baxımlı verilişiniz var. Çox sağ olun, əzim. O, təşəkkür edirəm, uğurlar arzu edirəm. Minnətdaram. Çox sağ olun, bütün komandaya təşəkkür edirəm. Təşəkkür edirəm. Çox sağ olun. Nəvələri bizim əvəzimizdən qucaqlayarsınız, maçı edirəm. Çox sağ olun, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Çox sağ olun, var olun. Və salam, bu həftəlik bu qədər. Ümid edirəm ki, ürəyinizcə oldu bizim İlqar müəllimlə olan söhbətimiz. Düzdür, son akordlar bir balaca kövrək oldu. Amma çox maraqlı mövzulara toxunduq. Əziz dostlar, yekunlaşma vaxtıdır, sağollaşma vaxtıdır. Geyinmə görə Süvari kişi geyimləri mağazasına təşəkkürümü bildirirəm. Saç düzünmə görə isə Arzu xanım, minnətdaram. Çox sağ olun, var olun, əlləriniz dərd görməsin. İnşallah gələn həftə yenidən görüşmək ümidilə. Anar Vəliyev, Xəzər Televiziyası, Kino Mən. Bir ömrün nəğməsi Ayrı düşsən də bil ki Mənsiz qalsan da bir gün O sevgin yaşamaz Səninlə yaşadım Həsrətli bir sevgi var Bitmiş həyat sevinci səninlə